Azərbaycan Respublikasının Diasporla İş üzrə Dövlət Komitəsinin dəstəyi ilə Azərbaycan Kipr Dostluq Cəmiyyəti Türkiyənin Bursa şəhərində iyulun 25-dən 29-na dək böyük Azərbaycan şairi Nizami Gəncəviyə həsr olunmuş beynəlxalq kongresi keçirəcək. Bu kongresə sadəcə Azərbaycandan deyil, eyni zamanda dünyanın müxtəlif ölkələrində olan Nizami Gəncəvi irsinin araşdırmacısı olan Nizami şünaslar, müxtəlif qonaqlar və həmçinin ölkəmizdəki ziyalılar iştirak edəcəklər. Bursa şəhərində baş tutacaq tədbirə eyni zamanda Türk Soy, Qafqaz Universitetlər Birliyi, Türk dünyasının müxtəlif təhsil quruluşları və mədəniyyət təşkilatları dəstək olmaqdadırlar. Kongresla bağlı iki xüsusi akademik jurnal nəşr olunacaq. Kongresdə iştirak etmək arzusunda olanlar Azərbaycan Kipr Dostluq Cəmiyyəti ilə əlaqə saxlaya bilərlər.